Bizim əməkdaşlarımız gedib elə meşənin qırılması faktının üstünə çıxıblar. Göstərəcəyik ki, baxın ki, insan təbiəti nə günə qoyur. İndi mən bura gələndə burada kütləvi qırıntını gördüm. Mənə dəhşət götürdü. Çünki qaz olmayan illərdə belə bir meşə soyqırımı olmamışdı. Şamaxı Regional Meşə Təsərrüfatı Mərkəzinin Girdiman Meşəbəyliyinin 8 saylı meşə dolayına aid olan ərazidə meşələrin kütləvi qırılması halları baş verib. Meşə sahəsinə və meşə fonduna daxil olan sahələrdə ağaclar, kollar və digər yaşıllıqlar qanunsuz kəsilərək məhv edilib. Daha çox qiymətli ağacların qırıldığı bu ərazidə xəstə ağaclara əl vurulmadan sağlam ağacların kəsildiyi diqqət çəkir. Meşə soyqırımının yeni aparıldığı kadrlardan da aydın görünür. Təzə kəsilmiş ağaclardır bunlar hamısı. Bilinir ki, ağacların yarpağı üstə yaşdı, bir də bilinir ki, ağacların motor kəsilən yerlər yaşdı. Bu azmış kimi işlərini asanlaşdırmaq üçün meşədə qarşılarına çıxan nə qədər ağac varsa, hamısını qıraraq avtomobil yolu açıblar. Meşəyə gənim kəsilmiş bu şəxslər o qədər ağacı məhv ediblər ki, bir qismini hətta daşıya bilməyiblər. Meşə masivinin qəddarcasına məhv edilməsindən narahat olan sakinlərin dediklərinə görə, belə hallar bu ərazidə mütəmadi olaraq baş verir. Bugün gələn mal otarmaya, yəni bu ağac var, amma sabah gəlib görürsən ki, yoxdur, doğrayıb satılıblar, neyini bilər. Meşələrə gənim kəsilənlər çox da uzağa gedə bilməyiblər. Odunlar satılan zaman ələ keçirilib. Təqsirkar meşə gözətçisi isə Dövlət Meşə Fonduna dəymiş ziyanı ödədikdən sonra işdən azad olunub. Göstərilən ərazidə 17 kub metr qanunsuz qırım taşlar olmuşdur. Həmən ərazidə palıd, vələs cinsindən olan ağaclar qırılmışdır. Bələdiyyə ərazisi ilə həmsərhəd ərazidir. Müxtəlif vətəndaşlar tərəfindən əsasən gecə saatlarında gəlib kəsilib aparılıbdır. Müəssisə tərəfindən qeydiyyatə alınıbdır, lazımi tədbirlər görülübdür. Hal-hazırda mühafizə işi gücləndirilmiş iş rejimindədir. Meşələrdə və ya xüsusi mühafizə olunan ərazilərdə ağacların, kolların və digər yaşıllıqların, eləcə də meşə fonduna daxil olmayan yaşıllıqların qanunsuz kəsilməsi xeyli miqdarda ziyan vurduqda 2500 manatdan 3500 manata dək cərimə və 2 ilə dək müddətdə azadlıqdan məhrum etmə nəzərdə tutulur. Görünür, kimlərinsə pul qazanma istəyi yaşıllıqların məhv edilməsi məsələsini ikinci plana keçirir.